Hər vaxtınız xeyir. Bu dəfəki sualımız yaş məsələsidir. Mən inanıram ki, bu məsələni çoxumuz rahat şəkildə həll edə bilərik, çünki çox da çətin tiplərindən deyil. Ona görə də məsləhət bilərdim ki, özünü yoxlamaq istəyənlər videonu saxlayıb, məsələni özü həll edib cavablarını kommentlərdə qeyd etəsinlər. Ondan sonra videoların altında baxaraq düz və ya səhv etdiklərinə əmin ola bilərlər. Biz isə keçək məsələnin izahına. <coughs> Deməli, məsələ deyir ki, atanın yaşı qızının keçən ilki yaşının 4 mislinə bərabərdir. Ata ilə qızın yaşları cəmi 46 olduğuna görə, onların yaşları fərqini tapın. Həmişə ki, məsələn, rahat şəkildə oxudum, gördüm, burada iki nəfərdən söhbət gedir. Bir başa qeydmə aparıram. Kimlərdən söhbət gedib? Atadan və qızdan. Və biz yaş məsələlərində həmişə xüsusi məqamlar var. O məqamlara fikir verməklə tənlik qurmaq üçün. Və bu dəfədə gördük ki, burada bir dən cümlədə nə yazılıb? Ata ilə qızın yaşları cəmi 46 olduğuna görə Əgər bunların yaşları cəmi 46dilsə, mən öyrənmişəm axı, bunlardan birisininə, hər hansı birisinin yaşına x deyib, digərinə 46 - x deyə bilərik. Bunu ətraflı şəkildə öyrənmişik. İndi də deyə bilərəm məntiqini. Çünki mən qızın yaşını x desəm, bu x-in yaşını toplayanda 46 etdiyi üçün 46-nın qalanı ataya qalacaq. Çünki x, yəni, x çıxacaq, isə 1-də 46dax, yəni 46-dan x çıxısam qalan nədirsə ataya qalacaq. Belə də aydın deyilsə bir də ədədlə deyim. Məsələn, qızın 6 yaşı varsa, O, bu ikisinin yaşları cəmi 46 eləməlidirsə, qız da 6dursa, onda ata neçədir? Hamız bilirük ki 40. Tramvardan tapdınız. X-i birdir 46 olmadı. Qız 6dursa, 46-nın 6 çıxdın, deməli ata 40dır deyirəm. Ayəs ol. Deməli 46-dan 6-nı çıxdın. Yəni qızın yaşını çıxdın. Burada 46-dan x-i, qızın yaşını çıxırıq. Yəni atanın yaşı da olur 46-x. Bu cümləyə əsasən bunu qurduq. Son qayıdıran birinci cümləyə. Deməli Bir atanın yaşı qızının keçən ilki yaşının bax burda deyəniram atanın yaşı yəni ki bu 46-x yazıram bura atanın yaşı qızının keçən ilki yaşının qızın indiki yaşı x-sə keçən il nəsa yaş olub keçən il x-1 yaşı olub məsələn mənim bu ilki yaşım 36-dirsə keçən ilki yaşı nəcedir 35 yəni 36-dan 1 çıxdım burada qızın yaşı x-sə keçən ilki yaşı x-1 olur atanın yaşı qızının keçən ilki yaşının yəni x-1-in 4 misinə bərabərdir yəni bu x-1-i 4-ə vursam Bunun 4 misinə bərabərdir atanın yaşı, yəni atanın yaşı budur, qızın keçən ilki yaşı budur və bu da onun 4 misli deməkdir ümumi ki də. Özəlləm tənliyi artıq mənim hazırdır, qarını həllləmək, həllləmək deyən ki bilirsiz, 46 - x-i necə var yazıram? Biraz bunu səliqəli yazım. Bərabərdir. Burada vuruğu mötərizənin içinə vuran paylama qanunu ilə 4-ü vuram x-ə olur 4x, çıx 4-ü 1-ə vuram olur 4. Bu -x-i bərabərin solundan sağına atıram +x kimi. Yəni 4x-la x toplanılır olur 5x. Bu 4-ü də bax fikir verin. Bərabərləyin sağından sonra tanda işarəsi dəyişir, olur üstə gəl, 4 46 ilə toplanacaq. 46 üstə gəl, 4 də olur 50. Yəni 50 bərabərdir 5x və ya 5x bərabərdir 50, fərqi yoxdur. Belə yazıram ki, rahat görəsüz. Bunun da x-i tapmaq üçün, yəni vuruğu tapmaq üçün hasili digər vurğuya bölürəm. 50-ni 5-ə bölük cavab olur 10. X-i tapdıq 10. X biz nə edimişdik? Qızın yaşına Qızının yaşı deməli 10-dur. Atanın yaşına demişdim 46 - x, yəni 46-dan çıxacam 10-u. X-i 10 tapmışam. 46-dan 10 çıxanda atanın da olur 36 yaşı. Məndən də soruşublar ki, bunların yaşları fərqini tapın. Atanın 36, qızın 10 yaşı varsa, bunların yaşları fərqi nə olacaq? 36-dan çıxıram 10-u, tapıram bunların yaşları fərqini, yəni ki 26-nı. Cavab olur E bəndi. Ümid edirəm ki, sizə tam aydın oldu. Diqqətinizə görə çox sağ olun. Sağ olun.